Müdafiə Nazirinin təsdiq etdiyi 2020-ci ilin döyüş hazırlığı planına uyğun olaraq tank və artilleriya bölmələri ilə döyüş hazırlığı üzrə məşqlər keçirilir. Məqsəd tank və artilleriya bölmələrinin şəxsi heyətinin peşəkarlığının artırılmasıdır. Bugün bir qrup vətəndaş Türkiyənin Bakıdakı səfirliyinin qarşısında Türkiyə ordusuna dəstək aksiyası keçirmək istəyə bilər. Lakin polis aksiyanın baş tutmasına imkan verməyib. Ermənistan parlamentinin Hakim Vətəndaş Razılaşması Partiyasının fraksiyasından olan deputat Qayan Abramyan mandatından imtina edib. Daha öncə də eyni fraksiyanın deputatı Arsen Culfalakyan mandatından imtina etmişdi. Buna səbəb isə Təhsil, Elm, Mədəniyyət və İdman Naziri Arayik Artulyanla fikir ayrılığı olub. Təqdim mətbuat xidməti vəzifəsi ləğv olunub. Mətbuat xidmətinin keçmiş rəhbəri Rəvanə Əliyeva qurumun vətəndaş müraciətləri ilə iş şöbəsinə müdür təyin edilib. Qurumda yeni yaradılan sənədlər və vətəndaş müraciətləri ilə iş departamentinin müdür vəzifəsinə isə Aygün Əliyeva təyinat alıb. Azərbaycan Dövlət Televiziyası Türkiyənin məşhur Diriliş Ərtuğrul serialının lisenziyasını alıb. Filmin Azərbaycan dilinə tərcümə və dublyajına başlanılıb. Dublyaj bitdikdən sonra serial həftə içi hər gün ASTV-də efirə veriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin əmri ilə Məhərrəm Novruzov Dövlət Sosial Müdafiə Fondunun Nizami rayon şöbəsinin rəisi vəzifəsindən azad edilib. Nazirin digər əmri ilə Novruzov Nazirliyin tabeliyində Dövlət Sosial Müdafiə Fondu Publik Hüquqi Şəxsin bir saylı nümayəndəliyinin müdür müavini təyin edilib. Bugün Azərbaycanda 101 nəfərdə koronavirus aşkarlanıb. 137 nəfər sağalıb, 2 nəfər ölüb.